Adamdan çıkmaz, величайший сетевик мира, dünyanın en büyük şebekeçisi bile adlanırdı kitap. O kitap mənə çox böyük rol oynadı çətin olan məqamlarımda. Ona görə də hər çətin məqamı da növbəti bir sıçrayış eləmək üçün bir tramplin olaraq, bir yer olaraq qəbul edin. Çünki hər biznesdə çala çökək olmalıdır. Çökəkdən sonra, inişdən sonra yenə yoxuş olur. Bu normaldır və realdır. Əgər də tövsiyə eləyərəm ki, pozitiv ədəbiyyat oxuyasınız, öz-özü pozitiv köhləyəsiniz, uğur qazanacağınıza əmin olasınız, insanların uğurlarına sevinə biləsiniz, insanlara sevinç bəxş etməyi bacarasınız və ondan zövq alasınız və bu cürə gözəl məhsullar içərisində olduğunuzdan da feyziyab olasınız. Çünki biz gözəlliklər əhatəsindəyik. Bizim müştərilərimiz gözəlləşmək istəyən, daha xoş əhval ruhiyyada olmaq istəyən kəslərdir. Bizim müştərilərimiz həyatını daha da gözəlləşdirmək istəyənlərdir. Yəni, o cəhətdən biz aptekdə olan əczacıdan fərqli olaraq sağlam bədənli, sağlam ruhlu, xəstələrdə də sağlam ruh ola bilər, amma bədən sağlamdır, niyyəti hal-hazırda gözəlləşməkdir, daha şux görsənməkdir, daha çox pul qazanmaqdır. Yəni, həyatını daha yaxşılığa doğru meyillənmiş, köklənmiş, onu planlaşmış insanlarla ünsiyyət doğuruq, bundan da ləzzət almaq lazımdır. Ona görə də komandamızı da yaradarkən çalışım, pozitiv insanlardan qurub komandamızı. Sevinə bilən insanlardan qurub komandamızı. Yoxsa olmasın ki, insan gəlir və oturub sənin qazancını sayır. Gəlir sənin nə qədər qazanmış olduğunu, nəyin sənin özünün yaxud kreditdə olduğunu öyrənməyə can atır. O insanlar iş qura bilməz. Özgələrin pulunu sayan kəslərlə iş görmək olmaz. Gəlin, hər kəs öz cibini düşünsün, öz cibinə gələn gəliri artmağına çalışsın və bizim işdə gözəllik budur ki, sizin pulunuzun artmağında biz maraqlıyıq və siz də komandanızın üzvlərinin pulunun, qazancının artmasında maraqlı olmalısınız. Olarsınızsa, bunun da əvəzi yenə də maddi cəhətdən də mükafatlanmış olur, uğur cəhətdən də mükafatlanmış olur. Mən bilirəm ki, Oriflame sizə elə bir şərait yarada bilər ki, siz heç pulunuzu saymazsınız, heç pulu nə qədər qazandığınızın, türklər demiş, fərqində olmazsınız. Siz maddi cəhətdən sıxıntınız olmaz. Siz mənəvi zövq alaraq bu işi qurmaq istəyərsiniz. Yəni, bu işə sizi bağlayan maddi sıxıntı yox, pul qazanmaq tələbatı ehtiyacı yox, sizin mənəvi zövqünüz olar, yönətmiş olar. Mən Oriflame-lə, bu işimlə deyərdim, yəni, bu Oriflame işi deyil, bu mənim özümün işimdir. Mən özümün şirkətini yaradıram, bu mənim özümün işimdir. Öz komandamdır, nəyi qazanıram, nə qazanmaq istəyirəm, mən seçirəm. Oriflame-sə mənim biznes partnerimdir. Müqaviləmizə əsasən, o mənim, mən çatacaq, payıma verir, bari zövbən. Və bir işim olaraq, bir sevirəm bunu. Bugün bir qrup yoldaşım xanımla danışırdım, onun başını əvələrə qaçıb. Deyir, gün hardan gəlir, hardan keçir, bilmirəm, belə yoruluram. Deyirəm, ay patı, elə mən də eləyəm, sən o nəvələrə başın qaçıqdır. Mən də Oriflame adlı öz xırdaca biznesimdən, öz çocuğumla məşğulam və bundan zövq alıram, düzdür. Mən də yoruluram, amma məni yormağa heç kəs yönətmir ki, yorul, heç kəs mənə demir ki, get çalış. Sadəcə mən bunu sevirəm və bundan ləzzət alıram. Bunun dalında isə qazanç durur, sabaha güvənim durur. Özümün uğurum durur, komandamın uğuru durur, komandamın uğurdan əldə etdiyi sevinç durur, onların sevinçlərinə baxaraq mənim sevinməklərim durur. Görün, nə gözəl şeylərdir. Və ona görə də bu işi mən çox sevirəm. Əgər siz də insanları sevirsinizsə, əgər siz də
Hayattan zövk almak istiyorsunuzsa, sevincinizi bir kere sevincine katmak istiyorsunuzsa, ben deyirəm, orfeyim deyirsən. Maddi durumunuzu yaxşılaşdırmak istiyorsunuzsa, fokus onunla ilgili. Ama kariyeranızı quraraq, tabii ki onu elde edersiniz. Öğretmeye hazır. Biz komandamızı, məhz iddialı kəsləri dəvət edirik. Xırda pullara arqani olmayan, daha yaxşı gəlir elde etməyə haqq edirsiniz.